Bu dəfə də söhbətimiz 7 oğul istərəm filmi haqqında olacaq. Bu filmdə Həsən Məmmədovun həyatı bir səhnə ilə dəyişir. Həmin səhnə isə Humayun qamçı ilə döyülmə səhnəsi idi. Bu səhnə bir mənalı qarşılanmır. Bu səhnədən sonra Həsən Məmmədov küçə ilə gedəndə bəzi insanlar onu tənqid edirlər. Deyirlər ki, kişi qadına əl qaldırmaz, ayıb olsun sənə. Bu sözlər Həsən Məmmədova pis təsir edir. Daha sonra 3 ay çəkilişlərə gəlmir. Və rejissor Tofiq Tağızadədən xahiş edir ki, bu səhnəni filmdən çıxarsın. Tofiq Tağızadə deyir ki, bu səhnə çıxarılsa, filmin uğuru olmayacaq. Bu səhnə vacibdir, çünki dostunu itirən Bəxtiyar qəzəbini kiminsə üstünə tökməli idi və rejissor güc bəla ilə Həsən Məmmədovu razı salır. Filmdən sonra Həsən Məmmədov 3 mükafat qazanır. Amma öz müsahibəsində deyirdi ki, bu filmdə baxanda həm sevinirəm, həm də kədərlənirəm. Sevinci bu idi ki, film uğurlu alınır. Kədəri isə bu idi ki, filmdə qadına əl qaldırdım.